Salam Ömer Takan'ın zercilerimiz. Bugün biz size Hırdalan şehrinde satışa çıkmış yeni bir menzil dergimizi. Yeni tikili binanın 3. mertebesinde yerleşir. Böyle bir dehlizimiz var. Giriş kapısını görürsünüz. Önlü saha 60 kvadrat. Gazlı kokusalı bir binadı. Yaşayışlı menzildi. Bina tam yaşayışlıydı. İki otaktan üst otağa düzelme menzildi. Gördüğünüz sanatlar okşanadı. Aksesuarlar hamısı öz yerinde. Böyle bir mətbəximiz var. Mətbəx mebeli qiymətə daxil evdə kalır. Kombisi hazır vəziyyətdə işləydi. Su qazışır, dayma var. Geniş dəhlizi var. Əşyalar çoxdur. Biraz ev boğunur görürsənir, ama eşyalar çoxdur. Burada bizim qonaq otağımız yerləşir. Xatırladıram ki, ümumi sahə 60 kvadratdır. Dayanacağı məktəbə yaxın bir yerdə yerləşir. Qiyməti də çox münasib qiymət qoyulub. Gördüyünüz qonaq otağıdır. Burada belə bir uşaq otağımız var. Digər üçüncü bir otağı sizə təqdim edim. Burada isə yataq otağımız yerləşir. Xatırladıram ki, ümumi sahə 60 kvadrat, mətbəx mebeli kombisi hazır işləyə vəziyyətdə evdə qalır. Qiyməti 60 min manatdır, real müştəriyə danışıq yeri var. Burada balkondur. Bağlı balkondur, plastik pəncərə ilə bağlanıb, kombisi burada yığılıb. Kupsa əldə hazırdır. Bir daha xatırladıram, yeni tikili binadır, 3-cü mərtəbəsində yerləşir. Qazlı kupçalıdır, kupsa əldə hazırdır. Ümumi sahə 60 kvadrat, nağdı satılır, nizə kredit verilmir. Qiymət 60 min manatdır. Ətraflı məlumat üçün elanın altında telefon nömrələrimiz qeyd olunur. Zəng vurub dolğun məlumat ala bilərsiniz. Satışa çıxan yeni evlər izləmək üçün kanalımıza abunə olub bildirişləri açmağı unutmayın. Sağ olun.